Xoş gördük, əziz Bakıxanov qəsəbəsinin sakinləri, əziz seçicilər. Bugün bizim açıq havada sonuncu görüşümüzdür. Bundan sonra iki planlaşdırdığımız iki görüş qalır. Bu görüşlərdə icra hakimiyyət orqanlarının və sairə seçki komissiyasının təyin etdiyi yerdə keçiriləcəkdir. Bu da gənclər evindədir. Qanunvericiliyə uyğun olaraq hər bir dairədə ayrıca yerlər hazırlanır və o yerlərdə də seçicilərlə görüş nəzərdə tutulur. Ona görə də biz bu prosesdə də çalışacaq ki, orada da qaydalara uyğun görüşlərimizi keçirək və orada da başqa məhəllənin sakinlərinin də, məhəllələrin sakinlərinin də iştirakını təmin edək. Bir daha mən bu günlərdə bizim seçki kampaniyasında çalışan komandamıza təşəkkür eləmək istəyirəm ki, görüşləri yüksək səviyyədə təşkil elədilər və biz çalışdıq ki, bütün məhəllə-məhəllə, ev-ev insanlara öz mesajımızı çatdıra bilək. Bildiyiniz kimi bizim ayrıca seçki təbliğat vasitələrimiz də var və bu vasitələr də ev-ev paylanılır. Hər bir evdə bizim artıq həm tərcümə-i halımız, həm də bütün bizim Bakıxanov sakinləri üçün nəzərdə tutduğumuz, gələcəkdə görəcəyimiz işlərlə bağlı orada platformamız yer alır. Ona görə də bu hər bir sakinin çalışırıq ki, xəbəri olsun ki, bu seçki kampaniyasında hansı fikirlər səslənir, hansı sözlər deyilir. Və yay ayları olduğuna görə bir qədər çətindir. Çox sayda insanlar evlərində yoxdur, bəzən tətilə gediblər. Amma biz çalışırıq ən azı mümkün olan səviyyədə insanları məlumatlandıraq. Və bugün biz yenə də açıq hava məkanında insanları yormamaq üçün, çünki çox sayda insanlar ayaq üstə durublar. Bura bir stullar da təşkil edə bilərik, amma çalışırıq ki, çox vaxt aparmadan fikirlərimizi qısa da olsa ardıcıl şəkildə çatdıraq. Bugün mən birinci növbədə Azərbaycanda hərbçilərin problemləri ilə bağlı bir neçə fikrimi söyləmək istəyirəm və təşriflərimi burada səsləndirmək istəyirəm. Bildiyiniz kimi, Bakıxanov qəsəbəsində çox sayda hərbçi ailəsi yaşayır və onlar da tez-tez bizə müraciət edirlər öz problemləri ilə bağlı. Azərbaycanda hərbçilər bəlkə də ən yüksək mərtəbədə durmalı olan təbəqə olmalıdır. Bəzən elə hərbçilər var ki, bu institutun, bu məhsələnin adını körrüyürlər. Bəzən biz baxmışıq Müdafiə Nazirliyində, başqa qurumlarda korrupsiya, rüşvət halları bir çox hallarda ictimaiyyətin diqqətinə çatdırılır. Amma bu çox az sayda demək, bu sistemə layiq olmayan insanların fəaliyyətidir. Amma burada 90%-dən, 95%-dən çox zəhmət çəkən, peşəkar, Azərbaycan torpaqlarının qorunmasında iştirak edən, sərhədlərimizi qoruyan, ordu birliklərimizin müəyyən sırasında bu proseslərdə ən fəal iştirak edən, ən çox zillətə dözən, çətinliyə dözən insanlardır. Və bu günlərdə torpaqların işğaldan azad olunmasına bu təbəqənin böyük rolu var. Amma nədənsə onların həm evlə təmin olunması, həm torpaq sahəsi ilə təmin olunması məsələsində yenə də boşluqlar qalmaqdadır. Və bu da onları xeyli narazı salır. Mənim fikrimcə və bunu da təklif olaraq səsləndirməyi düşünürəm və tələb eləməyi düşünürəm. Bu məsələ ətrafında mütləq bir işlər görülməlidir. Çünki hərbədən təqaüdə çıxırsa və qüsursuz xidmət eləyibsə, ona heç bir əvəzi ödənmədən torpaq sahəsi verilməlidir. Ən az 6 sort torpaq sahəsi verilməlidir və ona ayrıca güzəşli, çox aşağı faizlə, 1%-lə, 2%-lə, simvolik faizlə kredit verilməlidir uzun müddətdir. O müddət ərzində o öz evini tikməlidir. İkinci, hərbçilərin övladlarının ali məktəbə qəbul olunmasında müəyyən güzəşlər nəzərdə tutulmasa da, amma onların ali məktəbə daxil olmuş övladlarının təhsil haqqından azad olunması olduqca vacibdir. Necə ki, biz şəhid ailələrinə bunu tətbiq edirik, qazilərə müəyyən dərəcədə tətbiq edirik, ayrı universitetlərdə bu ənənə var. Hərbçilərin də ailəsinə bu tətbiq olunmalıdır, bu olduqca vacibdir. Azərbaycanda bir də xüsusilə bu məsələni qeyd eləməliyik. Polislərin maaşı çox aşağıdır və polislərin maaşının qaldırılması məsələsi də mütləq
gündəmə gətirilməlidir. Zahirən biz elə bilirik, bəlkə polislər ən normal səviyyədə təminatı olan təbəqədir, amma gecə-gündüz asayişin keşiyində duran, gecə-gündüz əziyyət çəkən bu insanların, cinayətkarlar mübarizə aparan bu insanların hansı sıxıntılar içində olduğunu biz yəqin ki, alınan informasiyadan görürük. Bir ay öncə, iki ay öncə xatırlayırsınızsa, cinayətkarı həbs etməyə gedən demək, üç polis işçisini qətlə yetirdilər. Ayrı-ayrı yerlərdə bir, iki polis işçisi qətlə yetirildi, yaralandı və hətta bunlar diqqət eləyirsinizsə, torpaqlar işğaldan azad olunandan sonra elə polis işçiləri var ki, aylarla Xan kəndində, o ərazidə müəyyən təxribatların qarşısını almaq üçün çalışırlar, mina təmizləyənlərə kömək edirlər, hər hansı bir şəkildə orada partlayıcı maddələrin və silahların toplanmasını təmin edirlər. Bunlar ağır bir işlərdir. Eyni zamanda bu sayədə xüsusi xidmət orqanlarımızın da işçilərinin böyük rolu var. Bəzən görünən qəhrəmanlar var, bir də görünməyən qəhrəmanlar var. Görünən qəhrəmanlar odur ki, bunlar döyüşürlər və bilindi ki, bu hərbiçidir, zabitdir, əskərdir, bunun medalı verilir, bunun adı ön siyahıya çıxır və bunu hamı fəxarətlə qeyd edir. Amma xüsusi xidmət orqanlarının yüzlərlə işçisi var ki, bunlar adları da bilinmir, amma o bölgədə, xüsusilə də torpaqlar işğaldan azad olunan ərəfədə bütün təxribatçı fəaliyyətlərin qarşısını almasında, informasiyaların müəyyən dərəcədə müvafiq qurumlara çatdırılmasında böyük bir fədakarlıq eləyiblər. Onların içində də kifayət qədər yaralanan, həlak olan insanlar var. Ona görə də onların da maddi təminatının yüksəldilməsi olduqca vacibdir. Çünki bu gün Azərbaycanda heç kimdən gizlətməli deyil. Bunu mən açıq da təqsirlə deyirəm və dünyanın da mənzərəsi onu göstərir. Rusiya-Ukrayna savaşı onu göstərir. Sonra qonşumuzda, cənubda dəcəl qonşularımız bəzən sərsəm-sərsəm iddialar irəli sürürlər ki, Azərbaycanın burasını raketlə vurarıq, orasını raketlə vurarıq. Evlərinə çağırdığı qonağı qoruya bilmirlər, amma başqa ölkələri hədələməklə məşğuldular. Siyanizmi bizdə axtarırlar, amma siyanizmin adı gələndə, hansısa bir İsrail dövlətinin adı gələndə Sisan deşiyi axtarırlar, amma Azərbaycana dil uzatmağa başlayırlar. Amma bunlar onu göstərir ki, Azərbaycanla zarafat eləmək istəyən, Azərbaycana hədə gəlmək istəyən müəyyən başı pozuq, ağlı qaçmış müəyyən dövlətlərin siyasətçiləri var. Amma bunlar bizim üçün ona görə mənasız bir hədələrdir ki, Azərbaycan dövləti bugün əvvəllər olduğundan qat-qat güclü bir dövlətdir. Ona görə də bugünləri əsas dövlətin, vətəndaşın qarşısında duran problem təhlükəsizlik problemidir. Salamat yaşamaq problemidir. Yəni, çörəyi də tapmaq olacaq, yağı da tapmaq olacaq, müəyyən dərəcədə işi də, yaxud da bir dolanışığı da haradasa əldə eləmək olacaq. Amma sən o vəziyyətə gəlib çıxa bilərsən ki, hər gün adamlar zirzəmidə gecələyərlər. Ukraynada zirzəmidə gecələyən insanlarla sizdən də komfort yaşayırdılar, uşaq pulu da verirdilər, sığorta da, hər şey yüksək səviyyədə idi, maaşları da yüksək səviyyədə. Amma bugün Ukrayna əhalisinin 60%-i zirzəmidə gecələyir. Hər an həyəcan çalınır ki, bu dəqiqə raketlə vuracaqlar. Yəni, dövlətin əsas funksiyası birinci növbədə təhlükəsizlik məsələsidir. Yəni, qidanı da, ərzaqı da, yaşayışı da onunla müqayisəyə qoysan, onda görərsən ki, bu ikinci planda gələn məsələdir. Ona görə də dövlətimizin birinci növbədə hədəfi təhlükəsizliyi qorumaqdır. Və bu təhlükəsizliyi biz qoruya bilməsək, biz onda küçədə də rahat gəzə bilməyəcəyik. Hər an hansısa bir şəkildə dağılmış binaların arasında özümüzü ancaq ağır bir istirab çəkən insanlar kimi görəcəyik. Allah dövlətimizi var eləsin ki, bu təhlükəsizliyi bugün Azərbaycanda qoruya bilir. Və bu da nə qədər böyük çətinliklərlə başa gəlir. Baxın, hər bir ölkənin, deyək ki, ayrı-ayrı şəxslərinin ritorikasına baxın. Kimisə hədəliyirlər, kimisə arsa tarixdən silmək istəyirlər, xəritədən silmək istəyirlər, kimisə ərazisini tanımırlar, kiminənsə hansısa bir şapalaq, yumruq, nə ilənsə əzmək istəyirlər. Amma Azərbaycan kimi kiçik bir dövlət qürurla
öz qüdrəti ilə hamının qarşısında şəxsiyyətli duruşu ilə ayaqdadır. Və bu bizim üçün çox önəmlidir. Ona görə də biz bu prosesi anlamalıyıq, dərk eləməliyik və çalışmalıyıq ki, insanlarımız da bu gerçəyi görsünlər və bunu da qəbul eləsinlər və bu istiqamətdə də dövlət siyasətinə hamımız dəstək verməliyik. Amma qalan məsələlər də o demək deyil ki, hansısa məmurun güdazına, hansısa vəzifəyə qoyulmuş şəxslərin güdazına bu ayrı-ayrı şəxslər verilməlidir. Bu ərazimizdə bizim çox sayda Gürcüstandan olan, əslən Borçalıdan olan vətəndaşlarımız yaşayır. Qərbi Azərbaycandan olan vətəndaşlarımız yaşayır. Azərbaycan ayrı-ayrı bölgələrindən olan vətəndaşlarımız yaşayır. Mən daha çox Azərbaycanın ayrı-ayrı bölgələri deyəndə, indi Qərbi Azərbaycan hələ ki işğal altındadır, amma biz əminik ki, Azərbaycan, demək, Qərbi Azərbaycandan olan bütün həm vətənlərimiz o torpaqlara bir də qayıdacaqlar. Və necə ki, o kəndlərimiz sülh yolu ilə boşaldı, elə sülh yolu ilə da ermənilər özləri elə yaşıl işıq yandırıb, xahiş eləyəcəklər ki, gəlin kəndlərinizə sahib çıxın. Çünki dövlət gücdə olanda, diqqət eləyirsiniz, əvvəllər silahla, müharibə ilə bizə torpağı geri qaytarmayanlar, indi kəndlərimizi heç bir müharibə olmadan geri qaytarırlar. Eyni zamanda biz Qərbi Azərbaycanda da o torpaqları, bu yolla da elə geri qaytaracaq. Çünki biz Azərbaycan dövləti olaraq heç bir ölkənin torpağında gözümüz yoxdur. Bizim tarixi torpaqlar olsa da, amma BMT-nin qəbul elədiyi sərhədlər çərçivəsində başqa dövlətin ərazisə biz ora bu cürdə yanaşmalıyıq. Amma burada ən vacib məsələlərdən biri Gürcüstandan olan azərbaycanlıların vəziyyətidir. Bu gün Gürcüstanda 116 məktəb, orta məktəb qalıbdır. Halbuki bu məktəblərin sayı 200-dən, 300-dən artıq vəziyyətdədir. Amma bu get-get-gedə azalmağa başlayır, çünki insanların bir qismi köçüb bura gəlir və orada da daha çox tələb olunur gürcü dilini bilənlərin dövlət orqanlarında təmsil olunması. Təbii ki, Azərbaycanlıların içində gürcü dili bilənlərin olması vacibdir və dövlət orqanlarında bunlar da vəzifə tutmalıdırlar. Amma Azərbaycan dilini unutmaq olmaz. Azərbaycan dilində məktəbləri ortadan qaldırmaq olmaz. Bunun üçün də biz hesab edirik ki, çox ciddi işlər görülməlidir. Orada olan azərbaycanlıların həm yaşaması stimullaşdırılmalıdır, həm də orada ayrı-ayrı müəllimlərin ora getməsi üçün müəyyən şərait yaradılmalıdır. Maddi imkanlar buradan təmin olunmalıdır, cəmiyyət tərəfindən təmin olunmalıdır. İnsanlarımız biraz maarifə diqqət ayırmalıdırlar. Hər yerdə mağaz açmaq, hər yerdə deyək ki, supermarket açmaqla o yerdə insanları bağlamaq mümkün deyil. İnsanı bir bölgəyə məktəblə bağlaya bilərsən. Çünki hər kəs övladının gələcəyini düşünür və fikirləşir ki, bu uşaq bu məktəbdə oxumalıdır. Və məktəb məsələsi bizim üçün həm də hədəfələrlə qeyd eləmişəm. Ona görə önəmlidir ki, bir məktəbdə əgər bir uşaq deyək 17-18 yaşına gələndən sonra bəlli bir vərdişləri əldə eləmədisə, o uşaq gələcəkdə natamam bir vəziyyətdə olur. Baxın, bu gün Azərbaycan məktəbini bitirmiş hansı uşaqdan soruşursa soruşun, məktəbdə dram dərnəyi yoxdur, məktəbin komandaları yoxdur. Biz xatırlayırıq, o vaxt haradasa 40 il öncə orta məktəbdə oxuduğumuz dövrdə məktəbin basketbol komandasında şəxsən mən iştirak eləmişəm, voleybol komandasında iştirak eləmişəm, şahmat komandasında iştirak eləmişəm, məktəbin olimpiadalarına qatılmışam və bu dram dərnəyində iştirak eləmişəm və bu hamısı bir dünya görüşümün formalaşmasına təsir göstərir. İndi təsəvvür edin, bugün Azərbaycan uşağının dünya görüşünü formalaşdıracaq məktəb mexanizmi yoxdur. Biz məktəbdə bunu canlandırmalıyıq. Ona görə də məktəbdə həm, baxın, bir dram dərnəyin olması məktəbdə uşaqların normal danışıq qabiliyyətini, nit qabiliyyətini formalaşdırır, ünsiyyət qabiliyyətini formalaşdırır. Məktəbdə hansısa bir ictimai fəallıq onu yetkin bir vətəndaşa çevirir. Sabahları bu hansısa bir idman sahəsində, sağlamlıq məsələsində daha çox özünə məsuliyyətli yanaşmalı olur. Və ona görə də biz məktəbdə həm də narkomaniyanın qarşısını almalıyıq. Azərbaycan məktəbində qızların, oğlanların narkotik aludəçiliyi
gizlətməli məsələ deyil, artıq kifayət qədər böyük problemə keçilib. Siqaret alətləri, elektron siqaret çəkənlərin sayı artmaqdadır. Bu böyük bir faciədir. Gənc yaşlarından buna öyrədilən, buna alışdırılan insanların hamısı böyük çətinlik çəkir. Məktəblərin qabağında dəfələrlə mən qaldırmışam. Qəlyanxanaların hamısı yığışdırılmalıdır. Məktəbin qarşısında qəlyanxana gələcəkdə uşaqların həyatının pozulmasının əsas səbəblərindən biridir. O qəlyanxanada hətta narkotika alışdırılma məsələsi də gündəmə gəlir. Çox vaxt onu da həyata keçirirlər. Ona görə də biz elə eləməliyik ki, bu hər bir sahədə məsuliyyətlə vətəndaşımızı qorumaq yolunda addımlardan çəkinməməliyik. Üçün də məktəb mexanizmini canlandırmalıyıq və insanlar bilməlidirlər ki, bu ocaqda həm də valideyn rahatlıqla məktəbə gəlməlidir. Valideyn müəllim münasibətlərini biz inkişaf etdirməliyik. Məktəb valideynin nəzarəti altında olmalıdır. Məktəbdə valideyn bilməlidir ki, onun uşağına necə dərs verilir, nə öyrənilir. Və eyni zamanda valideyn özü də hazırlıqlı olmalıdır ki, məktəbdə müəyyən bir təlim almış, tərbiyə almış uşağın evdə davam etməsi üçün bu prosesə kömək edilsin, ona yardım edə bilsin. Və bütün bunlar bizim hamımızın düşündürdüyü məsələlərdir və bizim də platformamızda önəmli yer tutur və biz bundan sonra da bu yolu davam etdirəcəyik. Milli Məclisdə əgər xalq etimad göstərib, dəstək versə, bu dəfə də bizim ordu olmağımızı istəsə, biz təbii ki, xalqın maraqlarına uyğun bütün məsələlərdə, burada sadaladığım, sadalamadığım bütün məsələlərdə əlimizdən gələni etməyə çalışacaq. Ona görə də mən qısaca öz görəcəyimiz işlərlə bağlı bu sonuncu açıq havada görüşümüzdə sizə fikirlərimi çatdırdım. Və ümid edirəm ki, bizim növbəti görüşlərdə başqa məsələlərə də toxunacaq. Biz iki görüşümüz qalır Gənclər Evində sabahları saat 12-də bir görüşümüzdür. Bir də ayın 28-də görüşümüzdür. 28-də mən ənənə üzrə başqa bir yol seçəcəyəm. Yəni, orada kitab təqdimatı eləyəcəyəm. Öz kitabımı demək, imza ilə seçicilərə onu təqdim eləyəcəyəm. Bu da əsas məqsəd o demək deyil ki, mənim hansısa kitabımı alsınlar, oxusunlar. Təbii ki, hamı istəyər, alsın, oxusun və faydalansın. Amma həm də mən bu seçki kampaniyasından istifadə edib kitabı təbliğ eləmək istəyirəm, mütailəni təbliğ eləmək istəyirəm. İnsanlar oxumalıdır. Hansı cəmiyyət ki, mütailə ilə özünü zənginləşdirir, o cəmiyyət irəli gedəcəkdir. Hansı cəmiyyət ki, oxumur, hansı cəmiyyət ki, kitabdan uzaqdır. Bəzən bizdə görürsünüz, bir insanlara birdən nanəcib insana nə deyirlər? Deyirlər, kitabsızdır. Kitabsız yəni Quransız adamdır, Quran tanımayan adamdır. Amma elə bütün mənada kitabsız adam sonra həyatda çox əziyyət çəkir. Hətta fəhlə də olsan, sən bəlli bir biliyin, orta səviyyədə dünya görüşünün olması çox vacibdir. Çünki hansısa sahədə haqqını tələb eləmək istəyirsənsə, heç olmasa haqqı tələb eləmək üçün ərzəni yazmağı bacarmalısan. Heç olmasa öz hüququnu qorumaq üçün kiminsə qarşısında məhkəmədə çıxış eləməlisən, hansısa bir ifadə verməlisən. Və bu hazırlıq hamıya aiddir. Hamı kiminsə bir vəkil tutaram, kimsə bir hüquqşünas kömək eləyər, bir evdəki oğlum kömək eləyər, qızım ki, bundan alınmır. Ona görə də biz Azərbaycan cəmiyyətində ən azı insanların kitaba meyillənməsini, kitaba sayğı, sevgi göstərməsini təmin eləməliyik. Bu da mənim əsas bir ziyalı olaraq missiyalarından biridir və mən çalışıram ki, bu istiqamətdə də əlimdən gələni etməyə çalışırım. Bir daha mən təşəkkür edirəm hər kəsə. Əgər xüsusi bir sual yoxdursa, şəkil çəkdirə bilərik, hansısa bir sualınız varsa ayrıca yaxınlaşıb deyə də bilərsiniz, problem yoxdur. Və növbəti görüşlərdə inşallah yenə bir araya gələcəyik. Bizim amma bununla kifayətlənmirik, məhəllə-məhəllə görüşlərimiz davam edir, ev-ev görüşlərimiz davam edir. Bunlar bizim ayrı prosedurdur. Burada isə biz daha çox kütləvi tədbirlər üçün nəzərdə tutulan yer olduğuna görə ayrıca bu tədbirləri də keçiririk ki, müəyyən məsələlərlə bağlı insanları bu cür auditoriyalarda da bilgiləndirək. Bir daha hamıza təşəkkür edirəm. Sağ olun.